İstərimizə davam edir uşaqlar. Bugünkü mövzumuz kvadrat çörükdən həqiqi üstü qüvvət olacaq. Həmişə kimi təklər işləyirəm, cüddər. Sizlər, yəni sərbəst şəkildə işləyəcəyiz. Birinci sualımızda kök altında 34 vurulsun 8, vurulsun 17 bərabərdir. Uşaqlar, biz 34-ü 2 vurulsun 17 kimi yaza bilərik. 8 olduğu kimi saxlayıram, 17-də həmçinin. 17 dəfə 17-nin uşaqlar eləyəcək mi 17-nin kvadratı? 2 dəfə də 8-in eləyəcək 16, düzdür mü? 16-nı da yaza bilərəm də 4-ün kvadratı kimi. Sonra kvadratları kökdən apararam, çıxar 17. 2 ilə bu kök apararam, qalar 4-ün özü. 17 dəfə 4-ün eləyəcək 68. 3-cü sual. A-nın qiyməti 0-dan kiçikdir, yəni mənfədətdir. Hansı ifadənin mənası var? Uşaqlar, birinci birbaşa cavabı deyək. Cavabımız C variantı olacaq. Yəni kök altında mənfi 2A niyə görə uşaqlar? Çünki biz mənfi 2-ni A-nın qiyməti mənfidir. Məsələn, hər hansı bir ədəddir olsun mənfi 5. Mənfi 2-ni mənfi 5-ə vuranda kök altında müsbət 10 eləyəcək. Yəni kök altı ifadənin nə qiymət alacağı bizim üçün önəmli deyil əslində. Əsas onun işarəsidir. Mənfi və ya da müsbət olmasıdır. Digərlərində A variantında A-nın kvadratı, yəni mənfinin kvadratı eləyəcək müsbət, mənfi 2.5-i də mənfiyə vursaq, müsbətə vursaq, eləyəcək mənfi. Yəni, o, mümkün deyil. B variantında kök altında bizə hazır verir belə A-nın özü, yəni mənfədət. Bilirik ki, kök altında cüt dərəcədən kökün altında mənfədət ola bilməz. D variantında mənfi A-nın kubu, yəni burada heç nə yoxdur. Aha. Mənfədədin üzərində tək qüvvət eləyəcək mənfi. Yəni kök altında, yəni kökün xaricindəki olan mənfinin uşaqlar kök altı heç bir adəti yoxdur. Əsas onun içərisindədir. Yəni mənasının olub olmaması əsas kök altının içərisindəki mənfi və müsbət olmasına görə baxılır. A-nın kubu, yəni mənfi ədədi, məsələn, mənfi 2-nin kubu olacaq mənfi 4-dən bu heç mənfi 8. Yenə deyirəm, kök altında cüt dərəcədən kökün altında mənfədət olmaz. Vəssalam. Bir dənə cavabımız qalır uşaqlar. Doğru cavabımız C variantı. Nə zaman mənası var? Cüt dərəcədən kökün altında müsbət olarsa. 5-ci sual. Kök altında 5, kök altında 12, bölünsün kök altında 20. Və dərəcələr eynidirsə uşaqlar biz də görürük hamısının dərəcəsi 2-yə bərabərdir. Eyni kökün altına yaza bilərik. Yəni 5 vurulsun 12, bölünsün 20. Bərabərdir. Kök altına 5 dəfə 12-nin 60, bölünsün 20. Bu da olacaq kök altında 3. Yəni Y variantı. 7-ci sual. 7-ci sualda kök altında 4 vurulsun, kök altında 16. Uşaqlar, bax, bu kök altı 16-dan çıxacaq 4. Düzdür mü? 4 vurulsun 4 eləyəcək 16. 16-dan da çıxacaq cavabımız 4. Yəni B variantı. 9-cu sual. Kök altında 25 çıxılsın, 3 kök altında 9 bərabərdir. Biz bilirik ki, kök altı 9-dan çıxacaq 3. Yəni 3 vurasın 3 elədir 9. Düzdür? 25-dən də 9-un çıxsaq, eləyəcək kök altında 16. 16-dan da çıxacaq 4. Yəni variantımız olacaq Y. 11-ci sual. 11-ci sualda 2 kök altında 2 vurulsun, 5 kök altında 3 vurulsun, kök altında 6. Birinci növbədə uşaqlar, kökün xaricindəki olan ədədləri bir-birinə vuraq. 2 dəfə 5-i eləyəcək 10, bunu yazdıq. Sonra kökün altında, uşaqlar, kökün altındakı olan ədədləri, yəni 2-dir, 3-dür, bir də 6-dır. Edəcəkmi? 2 dəfə 3-ün 6, 6-ya da vursaq olacaq 36. Kök altı 36-dan çıxacaq 6, bu da 10. 10 vurulsun 6 eləyəcək 60. Variant olacaq A variantı. Sonra 13-cü sual. Bayaq yazdığımız suala oxşuyacaq. Fərqlidir. Deməli, 13-cü sualda bizə deyir ki, A-nın hansı qiymətlərində bu ifadənin mənası var. Şöyle baxın, kök altında mənfi A üzərində 5. Əgərləri mən A-ya müsbət ədəd deysəm, məsəl üçün yazaq, müsbət kimi deyirəm, A-nın yeni 2 yazıram. Mənfini yazıram, 2 üzərində 5 eləyəcək mənfi kök altında 32. Biz nə dedik biyaqları? Kökün altında cüt dərəcəndə mənfi ədəd olmaz qəti şəkildə. İndi mən bura nə demişdim? A-nın qiymətini müsbət demişdim. Düzdürmü? Ola bilərmi? Xeyr. Demək ki, A-nın qiyməti müsbət olmaz. İndi baxıram uşaqlar, A-nın mənfi olması, yəni A-nın mənfi qiymətinə. Kök altında mənfi A üzərində 5-ə. Məsəl üçün deyirəm, A-ya mənfi 2 deyirəm bu dəfə. Bu mənfini yazdım. A-nın özünə mən mənfi 2 deyirəm, mənfi 2 üzərində 5.
Mənfini yazdım. Mənfi 2 üzərində 5 neçə edəcək uşaqlar? Özür istəyirəm uşaqlar. Köşün altında mənfini yazdım. Buradakı olan mənfi 2 üzərində 5-in qiyməti edəcək mənfi 32. Mənfi 2 dənə mənfi nə olacaq uşaqlar? Təbii ki, müsbət. Yəni, müsbət 32. Yəni, bu mənası var. Köşəli ifadənin çünki içərisi müsbətli mənası var. Yəni, anan nə zaman uşaqlar? Anan qiyməti mənfi və yaxud da ki, sıfırdan kiçik. Dəsə bərabər. Yəni, həm mənfi də ola bilər, bir də sıfır da ola bilər. Və salam. Cavabımız olacaq A variantı. 15-ci sual. Kök altında nə bir şey çəkdik? Kök altında 1 tam %44 çıxılsın. 1 tam daha doğrusu vurulsundur. Vurulsun 1 tam %21 çıxılsın. 1 tam %44 vurulsun 0 tam %4. Uşaqlar, burada ortaq vurum mötəzi xaricini çıxartsaq, təbii ki, biz bilirik ki, 1 tam %44 ortaq vuruqdur. Vurusu yerinə qalır, 1 tam %21 çıxılsın, 0 tam %4. Baxın uşaqlar, 1 tam %44-ləri mən saxlasam, ortaq vuruq ki, mötəzi xaricini çıxartsam, yerinə qalacaq, 1 tam %21 çıxılsın, bir də 0 tam %4. Bərabərdir, 1 tam %44, vurusun 1 tam %21-dən 0 tam %4 çıxanda edəcək 0 tam %81. O da bərabərdir. 1 tam %44-ü yaza bilərikmi? %144 kimi. 0 tam %81-də yazarıq. %81 kimi. O da bərabərdir. 100-dən çıxacaq, deməli 10. 144-dən çıxacaq, 12. 81-dən çıxacaq, 9. 100-dən çıxacaq, 10. Olacaq. 12-dən 9-a vursaq, eləyəcək 108. 108-də 10-a bölsək, eləyəcək 1 tam %8. Cavabımız D variantı. 16-cı sualda kök altında 0-dan dövrdə 4 uşaqlar. Dövrdə 4 nə deməkdir? Mötəzənin içərisindəki, yəni dövrün içərisindəki olan ədədlərin rəqəmlərinin sayı qədər məxrəcə 9 yazılır. Yəni bir dənə 9 yazacağam, yuxarıda isə 4 yazacağam. Çıxılsın 1/3. 9-dan çıxacaq 3, 4-dən çıxacaq 2. Çıxılsın 1/3, cavabımız olacaq 1/3. Y variantı. 18-ci sual. 18-ci sualda uşaqlar -17-nin kvadratı çıxılsın 15-in kvadratı üstə gəlsin kök altına 7-nin kvadratı bərabərdir. Bilirik ki, uşaqlar 2 ilə kök gedir və düz dərəcədən həmişə modul da çıxır. Bir yaxları nəyə görə yazmırdım bunu uşaqlar? Çünki elə hamısı müsbət idi deyənə. Yəni, orada yəqin ki, yəni qarışdırmarsınız inşallah ki. Yəni, düz dərəcədən həmişə modul da çıxır. Yəni, müsbət. Yəni, mənfi çıxma ehtimalı mümkün deyil. Çıxılsın, bu 2 ilə kök gedəcək, qalacaq modulda 15. Üstə gəlsin, bu 2 ilə kök gedəcək, qalacaq modulda 7. Modul mənfi 17-dən çıxacaq, müsbət 17. Modul, deməli, 15-dən çıxacaq, müsbət 15, amma qabanda mənfi olduğuna görə olacaq, çıx 15. Üstə gəlsin, 7. Və salam, cavabımız olacaq 9. Variant D. Sonra 16, 15, 16-nı yazmışam mən. Hə, eyb yox. 18, biz təkləri yazırdıq da düzdür. Aha. 18, 19, 12 midir, necəcə 21. Kök altında 1 tam onda 2, vurulsun 3 tam 1/3. Uşaqlar, kök altlar dərəcələri eynidir, eyni kökün altını yaza bilərim. Yəni 1 tam onda 2 yazaram, onda 12 kimi. Vurulsun 3 tam 1/3 isə olacaq. Deməli, düz olmayan kəsi çevirsək, 3, 3-ə bıraq, üzərində 1 gələ, eləyəcək 3 tam. 10 ilə 10 gedəcək, 12-ni də 3-ə bölsək, eləyəcək kök altında 4, o da cavabımız olacaq 2. Variant C. Sonra 23-cü sual uşaqlar. Kök altında 28 çıxılsın, kök altında 5 üstə gəlilsin, kök altında 16. Uşaqlar, burada da həmişə yadda saxlayın ki, yəni kökün altını, yəni lap dərinliyindən vurur nə desək, lap aşağılardan başlamaq lazımdır. Yəni nə demək istəyirəm? Yəni bax kök altı 16. Yəni 28-dən başlasanız, yəni bir yola çıxa bilməyəcəksiniz. Kök altı 16-nın cavabı uşaqlar edəcək 4. 5-in üstünə 4 gələndə edəcək 9. Yəni kök altında 9. Kök altı 9-a nə çıxacaq? 3. Yəni 28 çıxılsın 3, olacaq kök altında 25. Bu cavabımız olacaq 5. Uşaqlar, bir daha deyirəm.
Bax, kök 6 16'dan çıxacaq 4. Düzdür mü? İndi bu 5 ilə də 4-ü toplasam edəcək 9. Yəni kök 6-da 9. İndi burdan ümumi nə çıxacaq? Kök 6 9-dan çıxacaq 3. İndi 28 çıxılsın 3 edəcək kök 6-da 25. O da cavabımız olacaq 5. Variant deməli Y. Sonra 25-ci sual uşaqlar. 25 uşaqlar buraxılışa və bu blok imtihanlarında ya sınavlarda çox düşən sual tiplərindəndir. Ona görə də bu tip suallarda diqqətli olun. X üzərində deməli x-in qiyməti mənfədətdir. Yəni 2 onda 5 vurulsun kök altında x üzərində 26. Uşaqlar bax bu kök altı ifadələrdə ümumiyyətcə yəni kök altı ifadəni demişdik ki, yəni mənası nədir? Yəni kök altı mənası deyəndə, yəni belə deyək də, yəni amacı nədən ibarətdir? Kök altı ifadədən azad olmaqdır. Yəni bax bu tip suallarda. Yəni 2.5 vurulsun x üzərində 26-nı və normalda x kvadratının üzərində 13 kimi yaza bilərəm bunu. Düzdürmü? Yəni nəticə etibarilə 26 edir. Amma dərəcəsi burada 2-dir. Bu 2 ilə mən 13-ə apara bilmərəm axı, düzdürmü? Mən ona görə bunun tərsini yazacağam. Yəni x kvadratının üzərində 13 yox, x-in üzərində 13 onun kvadratını yazam ki, həmin o dərəcə ilə bu 2 kvadrat neynəsin? İxtisar geçsin. Bərabərdir. 2.5 vurulsun. Baxın uşaqlar, bu 2 ilə bu kök 6 gedər. Nə qalar? Modulda x üzərində 13. Bərabərdir. İndi bizə şərtdə deyib ki, uşaqlar x-in qiyməti mənfi ədəddir. Mənfi ədədin üzərində 13, yəni tək dərəcə edəcəkmi? Mənfi ədəd. Modulun içərisində mənfidirsə, biz dedik ki, modulun qabağına ədədin qabağını mənfi artırmaq lazımdır ki, həmin o mənfi ilə bu mənfi eləsin müsbət. Və salam, qabağını mənfi artırsa olacaq mənfi 2.5, x üzərində 13. Və salam, cavabımız da olacaq, deməli, A variantı. Keçirik növbəti misalımıza. Əslində 27-28 ayət uşaqlar, bir axları ona misal dedim, əsas onlardan vacib olan 26-dır. Cüddlərdə eyb yox. Yəni, bunu mən yazacağım ən vacib suallardan demələr ki. Yəni, A'nın qiyməti deyir ki, 3-dən böyükdür. Kök altında 3 çıxılsın A'nın kvadratı. Bunu uzatmayaq. Çıxılsın A, çıxılsın 3. Uşaqlar, yenə deyirəm, burada birinci məqsəd nədir? Kvadratın kökü aparmaq. 2 ilə kökü aparıram. Nə qalır uşaqlar? 3 çıxılsın A. Sonra çıxılsın A, çıxılsın 3. Bərabərdir. İkinci mərhələdə biz nə edirik uşaqlar? Modulun içərisində müsbət və ya mənfi olmasını təyin edirik. Təyin edəndə də ki, baxırıq şərtə. A-nın qiyməti 3-dən böyükdür. Məsələn deyirik 3.1, 3.5 və ya da 4-dən, 5-dən fərqi yoxdur. 3-dən də həmin dediyim ədədləri çıxsaq, təbii ki nə olacaq uşaqlar? Mənfi. Yəni 3-dən belə çıxsa, təbii ki mənfi də deyəcək. Biz də dedik ki, modulun içərisində mənfidirsə, qabağında mənfi artırmaq lazımdır və ya da ki yerini dəyişmək lazımdır. Mən yerini dəyişirəm uşaqlar. Modulun içərisində 3 çıxılsın adısa olacaq A çıxılsın 3. Sonra davam edirəm çıxılsın A çıxılsın 3. A-lar islah gedər, mənfi 3-dən mənfi 3 edəcək. Mənfi 6 cavabımız olacaq Y variantı. 27-dən 28 uşaqlar yenə deyirəm bir yazılmış misallardandır. Sərbəst şəkildə işləyərsiniz onu. 29-a baxaq. 29-da deyir ki, kök altında 33 hansı iki ardıcıl tam ədəd arasında yerləşir? Asan da olsa da uşaqlar bu tip sualda, yəni çox düşür. Sınaqlarda da, buraxılışlarda da. Kök altında 33 uşaqlar hansı elə bir kök altı ifadə deməlisiniz ki, ondan tam bir ədəd çıxsın. Məsələn, ola bilər kök altında 36-ya yaxındır, düzdür mü? Kök altında 36-dan çıxacaq 6. Əgər bura 6-dırsa, demək ki, burada 5-dir, yəni 25-dir. İndi bu 25-lər 36 mənə lazım deyil. Əsas odur ki, həmin ədədlərdən kök altından hansı tam ədəd çıxır, o mənim üçün ən vacib olan odur. İndi bizə deyir ki, hansı iki ardıcıl tam ədəd arasında yerləşir? Təbii ki, olacaq 5 ilə 6 arasında. Yəni, bunun uşaqlar, ümumi desək, tam hissəsi, yəni kök altında 33-ün tam hissəsi olacaq 5 tam. Yəni, kök altı 25-dən əgər 5 çıxırsa, ta kök altı 36-ya qədər bunun tam hissəsi olacaq 5 tam neçəsə, 5 tam neçəsə və s. Sonra keçirik 31-ə. 31-də uşaqlar, bax bu qaydanı yəqin ki, bilirik. A burasın, məsələn, B çıxılsın, C nəyə bərabərdir? A, B çıxılsın, A, C-dir. Düzdür mü? Yəni, mürtəzin xaricindəki olan ədədi, mürtəzənin içərisindəki olan hər bir ədədə ayrı-ayrıqda vururam. Ortada çıxma varsa çıxırıq, toplama varsa toplayırıq. İndi burada da olacaq kök altında 7, 10'da 5 vurulsun, 1 tam 10'da 3. İndi mürtəzənin içərisindəki olan birinci ədəd hansıdır? Yəni, dərəcələri indirən, yeni kökün altına yaza bilərəm. Olacaq 7, 10'da 5 bölünsün, 1 tam 10'da 3. Çıxılsın.
Yeniden çöş altında mörtəzi xaricindeki olan ədədi yazıram. 7.5 burasının 1.3. Ve mörtəzinin içerisindeki olan ikinci ədədim ne olacak uşaqlar? Vururam ona. 1.3 bölünsün 7.5. Ve salam. Baxın uşaqlar dikkat yetirin. Burada 1.3, 1.3 ile ixtisar gedir. Nə qalar? Kök altında 7.5'in kvadratı. Çıxılsın. Kök altında 7.5, 7.5 getdi qaldı. 1.3'ü 1.3'a vuranda edici 1.3'ün kvadratı. O da bərabərdir. 2 ilə kök gedəcək, qalacaq 7.5. Yəni modulundan uşaqlar təbii ki, yenə də müsbət çıxacaq. Çıxılsın 2 ilə kök gedəcək, yerində qalacaq 1.3. Və bir-birindən çıxsaq edəcək 6.2. Yəni variant olacaq Y variantı. 33-cü sual. 33-də uşaqlar bizə deyir ki, 3 bölünsün, kök altında 5 çıxılsın, kök altında 2. Uşaqlar, irasatını azad et deyəndə bunun təbii ki, məxrəcin qoşmasına vurur və bölmək lazımdır. Qoşması dediyimiz isə nədir? Məxrəcin əgərlər çıxması verilibsə toplaması olur, toplaması isə çıxması olur. Əgərlər sən ədədin kökdə 5 çıxılsın, kökdə 2 isə bunun uşaqlar qoşması olacaq, kökdə 5, üstə gəlsin, kökdə 2. Və təbii ki, yuxarını da bu ədədimizi yazaq. Yuxarını da böldüyümüz ədədə vurmaq lazım. Yəni kökdə 5 üstə gəlsin, kökdə 2. Və salam. İndi əgərlər biz müxtəsər modusunu əzbər söz kimi biliriksə, buna biz baxan kimi bilməliyik. Yəni mən buna A desəm, buna B desəm, olacaq A çıx B, A üstə gəlsin B. Nəyə bərabər uşaqlar A çıx B, A üstə gəlsin B? Təbii ki, A kvadrat çıxılsın B kvadratına. İndi kökdə 5-in kvadratı. Yəni A'nın kvadratı olacaq. Kökdə 5-in kvadratı kökdə kvadrat gedir. Qalır 5-in özü. Kökdə 2-nin kvadratı kvadratın kök gedirsə qalacaq 2. Yuxarıda da 3-ün qalıb. Bir də kökdə 5 üstə gəlsin kökdə 2-im qalıb. Bu 3-dən də 5 çıxsın 2, yəni 3-ə bərabərdir. İxtisar gedəndə nə qalacaq yerdə? Kökdə 5 üstə gəlsin kökdə 2. Yəni variant olacaq A. Sonra 35-ci sual. 20 bir de diğer uşaqlar 35-ci sualı. 35-də 20 bölünsün kök altında 20 çıxılsın, 16 bölünsün kök altında 80 çıxılsın, 1 bölünsün kök altında 5. İndi uşaqlar, baxaq, 20 bölünsün, kök altında 20-ni yaza bilərikmi? 4 vurulsun 5 kimi. 16 bölünsün, kök altında 80-ni yaza bilərikmi? 5 vurulsun, kök altında 16 kimi. Bu da çıxılsın, 1 bölünsün, kök altında 5 kimi yazdıq. İndi uşaqlar, kök altında 4-dən, baxın, kök altında 4-dən çıxacaq mı? 2, yəni olacaq 20 bölünsün, 2 kök altında 5 çıxılsın, 16-ni yazdım. Bu 16'dan çıxacaq mı 4 uşaqlar? Yazacağım 4 kök altında 5 çıxılsın, 1 bölünsün kök altında 5. Bu 2 ilə bu 20 gedəcək, qalacaq yuxarıda 10. Yəni 10 bölünsün kök altında 5 çıxılsın. Bu 4 ilə bu 16 gedəcək, qalacaq yuxarıda 4 kök altında 5. Bir də çıxılsın 1 bölünsün kök altında 5. Bərabərdir. Orta məxrəc kök altında 5-dir. Ondan 4-ünü çıxaq, bir də 1-ini çıxaq, eləyəcək 5. Və bunu irasatdan azad etmək istəsə, uşaqlar, bir axları nə edək? Əgərlər məxrəcə toplama çıxma varsa, onun qoşmasına vururuq. Yəni toplamaca çıxmasına, çıxmaca toplamasına. Əgərlər bu formada olan tərkib kök altında olanda isə ədədin elə özünə vurmamız kifayət edir. Yəni kök altında 5-dir, düzdürmü? Yəni bunu elə özünə kökdə 5-ə vurub və bölmək lazımdır. Yuxarıda olacaq 5 kök altında 5, aşağıda isə kök altında 5-in kvadratı, yəni kvadratdan kök gedəcək, qalacaq 5-in özü. 5-lər ixtisar getsə, qalacaq kök altında 5. Yəni Y variantı. Sonra 37-ci sual. 37-də x bərabərdir 10 kök altında 7, y bərabərdir uşaqlar. Bunu mən belə yaza bilərəm də kök altında 7 bölünsün kök altında 10. Yəni bunu ümumi yaza bilərik də 10 da 7 kimi, amma mən yazdım kökdə 7 bölünsün kökdə 10 kimi. İndi buradan uşaqlar mən kökdə 7-ni tapa bilərəm. Kökdə 7 nəyə bərabərdir? Y vurulsun kökdə 10-a. Düzdür? İndi x-in bərabərdir 10 kök altında 7, o da bərabərdir 10 vurulsun. Bir dəqiqə. Aha. 10 vurulsun. Kökdə 7-nin qiyməti nəyə bərabər oldu uşaqlar? Y vurulsun. Kökdə 10-a. Bunu da sadələşdirsə olacaq 10 kök altında 10 Y-ə. Biz də X-i Y-də ifadə edərik. Cavabımız olacaq B
varyantı. Sonra çetiri 39'a. 30 deməli 9'da. Deyəcək ki A'nın qiyməti 0'dan kiçikdir. B isə 0'dan böyükdür. Kök altında A çıxılsın. B'nin kvadratı. Üstə gəlsin kök altında 16 A'nın kvadratı. Uşaqlar, bu birinci növbədə yenə deyirəm kvadratdan kök aparmaq lazımdır. Olacaq modulda A çıxılsın B üstə gəlinsin. Bu iki ilə də üzr istəyirəm uşaqlar. Kök altında 16 A'nın kvadratını tələsməyək. 16 A kvadratını biz yaza bilərikmi 4 A'nın kvadratı kimi. Çünki 16 4'ün kvadratıdır. A kvadrat isə A'nın kvadratıdır. Onda ümumi yaza bilərəm ki 4 A'nın kvadratına bərabərdir. Yazaraq bərabər kök altında modulda A çıxılsın B üstə gəlinsin. 2 ilə köklər gedəcək. Nasıl kök gedəcək? Qalacaq modulda yenidən 4 A bərabərdir. Uşaqlar indi A və B'nin qiymət yerinə qiymətlər yazaq. Sıfırdan kiçik hər hansı bir ədəddir. Məsəl üçün, mənfi 2 yazıram. B'dən, B'dəki sıfırdan böyük hər hansı bir ədəddir. Məsəl üçün, burada 5 yazıram. Gəlin yoxlayaq. A'nın qiyməti mənfi 2-dir. Çıxılsın. B'nin qiyməti müsbət 5-dir. Mənfi 2 çıxılsın 5, eləcə mənfi 7-dir. Təbii ki, bu, bu şərt istənilən mənfi ədəd üçün və yaxud da ki, müsbət ədəd üçün ödənilir uşaqlar. Yəni, deməyin ki, mənfi 2 yazsaq, 5 yazsaq ödəndi. Bəs yaxşı, mənfi 9, nə bilim, 2 yazsaq nə olacaq? Təbii ki, eyni qiymət hazır uşaqlar. Yəni, ona görə narahat olmayın. İndi, mənfi 2 çıxılsın 5. Təbii ki, biz ədədlərin qiymətləri lazım deyil, mənfi müsbətlər bizə lazımdır. Əsas üçün bilirik ki, modun içərisində mənfidirmi? Bəli, mənfi olanda yenidir uşaqlar, yerini dəyişirik. Olacaq, B'ye çıxılsın A. A'nın qiyməti mənfidir uşaqlar. 4'ü, yəni müsbəti mənfidə vuranda. Yəcə mənfədər. Burada yer dəyişmək bir şey yoxdur. O gedə qabağında mənfi artıram. Olacaq, çıxılsın 4A. Buna cavab edəcək, B çıxılsın, mənfi 4A, edəcək 5A. Cavabımız olacaq B variantı. Sonra növbəti 41-ci sual. A vurulsun kök altında 7 bölünsün A. Uşaqlar kökün içərisində daxil edərkən, yəni kök xaricindəki olan ədədi kökün dərəcəsi ilə kökün altına daxil olur. Yəni bu 7 bölünsün A-nı olduğu kimi saxlayıram. Bu A-nı kökün altına gətirmək üçün dərəcə ilə, yəni dərəcəsinin içərisində bunun heç nə yoxdur 2-yə bərabərdir. Yəni olacaq A-nın kvadratı kimi. Əssalam. Bu ananda bu A gedəcək, qalacaq bir dənə A, yəni 7A. Cavabımız olacaq B variantı. 43-cü sual. 43-də dəyişən hansı qiymətlərində kök altı ifadəsinin mənası var? Olacaq 5 çıxılsın 10x. Uşaqlar, nə zaman mənası var? Kök altında cüt dərəcəldən deməli kökün altında 0 və yaxud da ki böyük olması vacibdir. Yəni, mənası olması üçün. Yəni, yazmaqsan 5 çıxılsın 10x, böyük bərabərdir 0'dan. Mənfi 10x, böyük bərabərdir mənfi 5'dən. Hər tərəfi də mənfi 5'ə bölsək uşaqlar. X-ın qiyməti olacaq müsbət 2'də 1. Yəni, cavabımız oldu 2'də 1'dən kiçikdir. Yəni, mənfi sonsuzluqdan 2'də 1'ə qədər. Mənfi sonsuzluqdan 2'də 1'ə qədər. Yəni, A variantı. Sonra növbəti 45-ci sual. Kök altında 5 vurulsun. Kök altında 5 bölünsün 0 tam onda 2. Şuralar, bu ümumi kökü, baxın, bax, diqqətli olun burada. Ümumi kökə dəymirəm mən. Onu yazıram burada. Buna işim yoxdur. Bax, bunun dərəcəsi 2-yə bərabərdir. Buna dərəcəsi 2-yə bərabərdir. Düzdürmü? Yəni, eyni kökün altını yaza bilərəmmi? Bəli. Bu 5-də olduğu kimi saxlayıram. Yazıram, 5 vurulsun. Digərlərini yazıram. Burada 5 yazıram. Digərisi 10-da 2 nə deməkdir? Baxın, qıratı qeyd edirəm. 10-da 2 ilə 5-də 1 deməkdir. Və məxrəcə mən 5-də 1 yazdığıma görə, dedi axı, kəsrin məxrəcində yenidən əlavə bir məxrəc varsa, yəni kəsr varsa, həmin o məxrəc avtomatik qalxır yuxarı. Yəni 5-də 1 isə qalxacaq yuxarı 5 olacaq. Yəni, vurulsun 5. Düzdür. İndi yazıram burada. Bərabərdir. Kök altında 5-i yazıram. Bu kök altımı yazıram. 5-imi yazıram. Bu 5-də 1 qalxdı yuxarı olacaq. 5. Bərabərdir. Ümumi kökümü yazıram. 5-imi yazıram. 5 dəfə 5-in uşaqlar. Baxın. 5 dəfə 5-in edəcək 25. Bu kök altı 25-dən çıxacaq 5. Həmin o 5-dən də bu 5-in hasili edəcək 25.
Ve sağımızda olacak 5'in özü, yani D variantı. 47. sual. Kök altında 75, üstte gəlsin kök altında 108, çıxılsın kök altında 48. Uşaqlar, burada deyir ki, bizə ifadəsinin qiymətini hesablayın. Qiyməti hesablayarkən uşaqlar, bax burada bir diqqət yetirəcəyiniz ədəd qayda nədir? Burada elə bir kök altı, elə iki ədədin hansı şey ki, nə yazmalısınız ki, ikisindən birindən kök altından, yəni tam bir ədəd çıxsın kök altından, digər isə digərlərindən ortaq vuruq olsun. Ki, yəni toplayıb çıxmaq yəni mümkün olsun da. Məsəl üçün biz demişdik ya, kök altı 2 ilə kök altı 3-ü toplamaq mümkün deyil. Təsəvvür edin ki, burdan kök altı 3 almışsınız, burdan kök altı 2 tapmışsınız, burdan kök altı 5 tapmışsınız. Yəni siz bunları necə toplayıb çıxıb ifadənin qiymətini hesablayacaqsınız? Ona görə də kök altı ifadələrin qiymətinin çalışdığınız qədər ortaq tapmalısınız ki, toplayıb çıxmaq sizin üçün daha rahat olsun. İndi kök altında 75 uşaqları mən yaza bilərəmmi 25 vurulsun 3 kimi? İndi mən baxıram ki 25-dən tam belə də çıxacaq kök altıdan. İndi 3 ortaq vuruq kimi mən buradan çıxartdım. İndi baxaq görək digərlərində mən 3-ü hamısını da tapa bilərəm yoxsa yox. 108-i 3 vurulsun neçə yaza bilərəm uşaqlar? Aha 36 kimi yaza bilərəm. Bu da alındı. 48-də yaza bilərəmmi 16 vurulsun 3 kimi? Bəs salam. Bax hamısından hərəsində bax 25-dən kök çıxır, 36-dan çıxır, 16-dan çıxır. Digərlərindən isə 3-lər isə orta vuruq kimi. Yəni çıxdı mı mən bayaq dediyim kimi? 25-dən çıxacaq, 5 kökün altına 3 qalacaq. 36-dan çıxacaq, 6 kökün altına 3 qalacaq. 16-dan çıxacaq, 4 kökün altına 3 qalacaq. Və salam, 5 kökdə 3, 6 kökdə 3, 11 kökdə 3, 4 kökdə 3-sə çıxsam eləyəcək 7 kökdə 3. Nəysə səhv yazdıq. 3 kök altında. Yox, mən nə yazmışam uşaqlar? Hə, mən 46-nı yazmışam, uşaqlar üzülür sayın. Hə, 46-nı yazmışam, 47 təbii ki 10 kimidir. Hə, 7 kökdə 3, cavabımız olacaq D variantı. Sonra 49, kök altında 11 çıxılsın, kök altında 10. Yenə bərabərdir, bizdən soruşu kök altında 11, üstə gəlsin kök altında 10 ifadəsini en ilə ifadə edin. Uşaqlar, mən bunun qoşmasını, yəni kökdə 11 çıxılsın, kökdə 10-a vursam, bir də... deməli, kökdə 11 çıxılsın, kökdə 10-a bölsəm. Yuxarı bizə bayaq dediyim kimi A üstü gəlsin, B, A çıxılsın, B-ni verəcək, düzdürmü? Nə deməkdir? A kvadrat çıxılsın, B kvadrat. Yəni kökdə 11-in kvadratı 11, kökdə 10-un kvadratı eləyəcək. Bölünsün, bu isə olduğu kimi yazıram. Kökdə 11 çıxılsın, kökdə 10 kimi. 11-dən 10 çıxsam eləyəcək 1. Bu isə olduğu kimi yazsam, kökdə 10 çıxılsın, 11 çıxılsın, kökdə 10. Bəs salam. İndi mən kökdə 11 çıxılsın, kökdə 10 nə demişəm uşaqlar? N demişəm. Yəni 1 bölünsün, N. Cavabımız olacaq C variantı. Sonra 51-ci sual. Bu tip suallar uşaqlar çox düşür. Çox xahiş edirəm ki, diqqətli olun. X-in qiyməti 0-dan kiçik, böyükdür, yəni müsbətdir. Y-in qiyməti isə 0-dan kiçikdir, yəni mənfidir. 4 kök altında 4 x-in kvadratı y üzərində 6. Bərabərdir. Baxın, yəni kök altı ifadədə çalışmalıdır ki, aşağısında, yəni kök altı ifadədə qüvvəti 2 kimi yazmaq lazım ki, kök altından geçsin. 4-ü mən yaza bilərəm 2-nin kvadratı kimi. X kvadratı zaten hazırdır. Bunu dəyişmək ehtiyacı yoxdur. Y üzərində 6-nı isə, mən yenə deyirəm uşaqlar, bax, Y-in kvadratının kubu kimi yaza bilərəm. Amma dərəcəm 3 deyil, axı bu 3-dən həmin o dərəcəni aparım. Mənə lazımdır yuxarısı, yəni dərəcəsi 2 olsun ki, kök altı ilə apara bilim. Çünki kök altının dərəcəsi 2-yə bərabərdir. Baxın, bax burada. Ona görə də mən yaza bilərəm bunu Y-in, bizə deyək, Y-in kubunun nəyi? Kvadratı. Və salam. İndi bu 2 ilə, bax bu 2 ilə bu kök altı getdi. Qaldı modulda 2. Bu 2 ilə kök getdi. Qaldı modulda x. Bu 2 ilə kök getdi. Qaldı modulda y-in kubu. Bərabərdir. Modul 2-dən uşaqlar, modul 2-dən çıxacaq müsbət 2. X-dən, bax x-in qiyməti nədir uşaqlar? Baxın bura şərtə x-in qiyməti 0-dan böyükdür. Yəni müsbətdir. Modul müsbətdən də təbii ki nə çıxacaq? Müsbətin özü. Y-in kubu. Y-in qiyməti nəyə bərabərdir uşaqlar? Baxaq bura şərtə Y-in qiyməti mənfi ədəddir. Mənfinin də üzərində tək qüvvət, yəni 3-cü dərəcədən eləyəcək mənfi. Aha, yeni tapdıq modulun içərisində mənfi isə qabağına mənfi artırmaq lazımdır. Onca qabağına mənfi artırıram və yazıram Y-in kubu. Və salam. 51-də deməli doğru cavabımız olacaq D variantı. Sonra 53-cü sual. Kök altında
Köçte 14 çıxılsın 5'in kvadratı. Bərabərdir. Yeniden uşaqlar, bax sadə sualdır. Kvadratla kök gedəcək, qalacaq kök altında 14 çıxılsın 5. Daha sonra modulda. Unutmayaq bunu. İndi uşaqlar nəyə baxırıq? Kök altı 14'de. Yəni bunun tam hissəsi sizə nəyə bərabərdir? Yəni kök altı 16'dan 4 tam çıxırsa, hələ 14, 16 gəlib çatmıyor da 4 tam olsun. Düzdür mü? Demək ki bunun tam hissəsi neçə olacaq? 3 tam neçəsi. 3 tam neçəsədən 5'i çıxsaq, təbii ki nə olmalıdır? Mənfi də deyəcək. Mənfi isə demək kök altı ifa nə elədi deyildi uşaqlar? Ya yerini dəyişməli ya qabanı mənfi artırmalıdır. Biz də rahat olsun deyəni yerini dəyişək. Əgərlər kökdə 14 çıxılsın 5'dirsə, olacaq onda 5 çıxılsın kök altında 14. Yəni variant olacaq A variantı. Sonra növbəti sualımız olacaq 55. 55'də kök altında mənfi 2'nin kvadratı çıxılsın 2'nin kvadratı. Üstə gəlsin mənfi 2 üzərində 4, üstə gəlsin mənfi mənfi 2 üzərində 5 bərabərdir. Baxaq uşaqlar, bu 2 ilə kök gedəcək, qalacaq modulda mənfi 2. Bu 2 ilə kök gedəcək, qalacaq modulda 2. Üstə gəlinsin, mötərizə əgərləri varsa, uşaqlar, mənfi ədədin üzərində tək qüvvət, daha cüt qüvvət həmişə edəcək müsbət. Yəni, mənfi 2 üzərində 4, edəcək müsbət 16. Və mənfi 2 üzərində 5 uşaqlar. Bax fikir verin burada. Mənfi ədədin üzərində tək qüvvətdir. Təbii ki, yəni buna gələr başa düşmürsünüzsə, bu formada əzbərləyin. Baxın. Bax bununla bu 5 dənə də düzdür mü? Ya bununla bu eləcək müsbət. Bununla bu eləcək müsbət. Bir dənə qaldı təkin. Yəni müsbətlə mənfiyə vuranı təbii ki mənfi edəcək axı. Onca mənfi ədədin üzərində tək qüvvət edəcək mənfi ədəd. Yəni çıxılsın. Deməli 2 üzərində 5 edəcək 30, deməli 2. Bəs salın. Bərabərdir. Modul mənfi 2-dən edəcək müsbət 2. Çıxılsın modul 2-dən çıxacaq müsbət 2. 16 çıxılsın 32-dən edəcək mənfi 16. 2 ilə 2 gedəcək qalacaq cavabımız mənfi 16. Yəni C variantı. 57-ci sual. 57-də kök altı 19-un ədədin kəsr hissəsi ilə kök altı 19 uşaqlar biz nə demişdik? Ədəd bərabərdir. Tam hissə, üstə gəlsin, kəsir hissə. Düzdür mü? İndi mənim ədədim kök altında 19'dur. Mən bunun birinci növbədə tam hissəsini tapa bilərəm. Kök altı 19'dan çıxacaq 4 tam neçəsi. Düzdür mü? Neçəsini mən bilmirəm. Ona görə də belə deyək də, ədədimiz kökdə 19'dur. Tam hissəsi 4'dür. Yerdə qalır nə? Kəsir hissə. Onu da mən bilmirəm. Yazıram x. Burada da mən kəsir hissəni tanımaq üçün, yəni x-i tanımaq üçün ədəddə normalda tamı çıxmalıyam. Yəni kökdə 19 çıxılsın 4'ü çıxmalıyam. Deyək ki, bunun kəsir hissəsi ilə, yəni nəyi? Kök altında 19 çıxılsın 4 ilə, kökdə 19 üstə gəlsin 4 ədədinin hasilini tap. Olacaq, kökdə 19 üstə gəlsin 4. Vəssalam. İndi fikir verin uşaqlar. A çıxılsın B, A üstə gəlsin B. A kvadrat çıxılsın B kvadrata bərabərdir mi? Olacaq, kökdə 19-un kvadratı olacaq 19, 4-ün kvadratı olacaq 16. 19-un 16-ını çıxsaq edəcək 3. Yəni C variantı. 59-cu sual. 3 bölünsün. 2 kök altında 3 çıxılsın. 3. Kəsin irasiyatdan azad edin. Uşaqlar, bayaq dediyim sualdır. 3 bölünsün. Ədədimi yazıram. 2 kök altında 3 çıxılsın. 3'ə bərabərdir. Bunun məxrəci irasiyatdan azad etmək üçün olacaq. 2 kök altında 3 üstə gəlinsin 3. Yuxarısında da ki, 2 kök altında 3 üstə gəlinsin 3. Yəni, qoşmasından vururam və bölürəm. İndi uşaqlar, yenidən eyni qaydadır. A çıxılsın B, A üstə gəlsin B. Yəni A'nın kvadratı, yəni 2 kökdə 3-ün kvadratı nəyə bərabər olacaq? 2-nin kvadratı 4, kökdə 3-ün kvadratı edəcək 3. Yəni 12. 12, 3-ün də kvadratı edəcək 9. Yəni 12 çıxılsın 9. Yuxarıda da ki 3 vurulsun 2 kökdə 3 üstə gəlsin 3. Bu 3 ilə də 12 çıxılsın 9-un cavabı edir 3. İxtisar getsə, yəni nə qalacaq uşaqlar? 2 kök altında 3 üstə gəlsin 3. Yəni variant olacaq 1. Sonra 61-ci sual. Kök altında 8 üstə gəlsin 3 kök altında 2. Bölünsün 2 kök altında 2. Kök altında 8 uşaqlar mən yaza bilərəmmi? 4 vurasın 2 kimi. Üstə gəlsin 3 kök altında 2. Bölünsün 2 kök altında 2. Bərabərdir. Uşaqlar 4-dən çıxacaq mı 2? Kökün altında 2 qaldı. Üstə gəlsin 3 kök altında 2.
bölünsün. 2 kök altında 2. 2 kökdə 2 ilə 3 kökdə 2-ni yuxarıda toplasam eləyəcək 5 kökdə 2. Aşağıda isə 2 kökdə 2. Kökdə 2-lər ixtisar aparsam qalır 2-də 5. 5-li 2-yə böləndə uşaqlar eləyəcək 2.5. 2.5 də hansı 2 tam əl arasında yerləşir və ya da ki hansı intervala daxildir? Təbii ki 2 ilə 3-ə. 61-də cavabımız olacaq D variantı. 63 istəyir uşaqlar deyib, bayaqları işlədiyimiz 53-ə, 53-ün demək olar ki, eynidir. 64-də həmçinin gələk 65-ə. 65-də uşaqlar, bax bu tip suallarda həddindən artıq çox düşüb. Bir çıxılsın kök altında 5-in kvadratı, çıxılsın kök altında, kökdə 5, çıxılsın 2. Uşaqlar, bu tip sualları işləmək üçün birinci mərhələdə 2 ilə kökləri aparmaqdır. Yəni, baxın, bax, bu 2 ilə kökü apardım. Qalacaq modulda 1 çıxılsın, kök altında 5 çıxılsın. Yenidən bu 2 ilə kök gedəcək. Qalacaq köküdə 5 çıxılsın, 2. Birinci mərhələmiz bitdi. İkinci mərhələmizdə kök altı ifadənin içərisində baxmaq lazımdır. Müsbətdir yoxsa mənfi? Müsbətdirsə, dediyimiz qaydada yazıq gəlsə, dərsdə mən sizə bildirmişdim. Yəni, müsbətdirsə olduğu kimi, mənfidirsə ya, belə deyim, A çıxılsın, B yazırıqsa, yəni B çıxılsın, yəni tərsi olacaq. Ya da ki, qabağında mənfi artırmaq lazımdır. Və salam. İndi, bax, kök altı 5-dən çıxacaq təxminən 2 tam neçəsə. 1-dən 2 tam neçəsə çıxanda mənfi olacaq mı uşaqlar? Bəli, mənfidirsə, nə edəcək? Yerini dəyişəcək. Olacaq, kökdə 5 çıxılsın 1. İndi keçirəm ikinci. Kök altı 5-dən çıxacaq 2 tam neçəsə. 2 tam neçəsədən 2-ni çıxanda eləyəcək 0 tam neçəsə, yəni müsbət ədəd. Demək ki, olduğu kimi qalacaq. Amma qabağında bunun mənfisi var. Mənfi varsa, təzədən nə eləyəcək? Yerini dəyişəcək. Əgərlər kökdə 5 çıxsın, 2-yə bərabərdirsə bu, olacaq. Deməli, 2 çıxılsın, kök altında 5. Yəni, yerini dəyişəcəksin. Kökdə 5-lər gedər, mənfi bir üstü gəlsin ki, də cavabımız eləyəcək. Müsbət 1, yəni C variantı. 67 uşaqlar. 67-də 0.9. Mən bunu yazıram 10.9 kimi. Üstə gəlsin 2.5 olacaq 10.25. Üstə gəlsin 14.4 isə olacaq 10.144. Bərabərdir 10.9. Yəni 9-dan çıxacaq 3 kökün altında 10 qalacaq. Üstə gəlsin 25-dən çıxacaq 5 kökün altında 10 qalacaq. 144-dən çıxacaq 12 kökün altında 10 qalacaq. Və kök altı 10 olduğu kimi saxlayıram orta məxrəc kimi. 3, 5, 12-ni toplasam edəcək 20. Və bunu da orta, daha doğrusu irasından azad etsək, hər tərəfi kökdə 10-a vursaq, edəcək uşaqlar. Yuxarıda edəcək 20 kök altında 10. Aşağıda kökdə 10-u kökdə 10-a vursam, edəcək kökdə 10-un kvadratı, yəni 10-un özü. 20 ilə 10-a bölsək, edəcək 2. Yəni kök altında 10. Və salam. Edəcək D variantı. Sonra 69-cu sual. 4 kök altında 3-ün tam hissəsini tapın uşaqlar. Əksər uşaqların səhv etdiyi nöqtə buradadır. Deyir ki, müəllim, kök altı 3-dən çıxacaq, məsələn, 1 tam neçəsə, 4-ü 1 tam neçəsə vursaq, eləyəcək 4-ün özü. Xeyr, baxın, kök altı 3-dən çıxa bilər 1 tam 10-da 2. Kök altı 3-dən çıxa bilər 1 tam 10-da 5. Çıxa bilər 1 tam 10-da, nə bilim, 8 olsun, nə bilim, 1 tam 10-da 9 olsun və s. Uşaqlar, baxın, indi mən 4-ü vursam 1.2 eləyəcək 4.8. Tam hissəsi oldu 4. İndi mən bu 4-ü vursam 1.5 eləyəcək 6 tam. Aha, bax 4 oldu, indi 6 oldu. Hansına inanım mən? İndi 4-ü də 1.8-ə vuran eləyəcək 7.2. İndi oldu 7 tam. Yəni burada mümkün deyil ki, siz dəqiq tapasınız, yəni bunun tam hissəsini. Ona görə də uşaqlar, bax bu yol, bu tip misalları həmişə yadda saxlayın ki, çöldəki, yəni xaricdəki olan, kökün xaricdəki olan ədədi kökün altına daxil etməyinizdir. Biz də bayaqlar 16 misal işləmişdik. 4-ə gələr kökün altına gətirmək üçün nə edəcəm? Dərəcəsi 2-yə bərabərdir. 4 dərəcəni götürüb içəriyə daxil olacaq. Yəni 4-ün kvadratı kimi daxil oldu içəriyə. Bir də vurulsun 3. Və salam, kök altına 4-ün kvadratı 16 vurulsun 3 olacaq 48. Və kök altı 48-də bilir ki, hansı 2 tam arasında yerləşir. Hansı kök altı ifadəyə daha yaxındır. Yəni elə bir kök altı tapmalıdır ki, ondan bir tam ədəd çıxsın. Kök altı 48, deməli, kök altı 36-ya daha yaxındır. Yəni 6 tam çıxacaq, düzdür mü? Bir də kök altına 49-a daha yaxındır. Yəni 7 tam. Yəni kök altı 48 bu ikisinin arasında yerləşirmi? Bəli. İndi bizdən bunun tam hissəsini soruşursa, indi 49-a qədər bunun tam hissəsi 6 olacaq. Yəni kök altı 36-dan kök altı 49-a qədər bunun tam hissəsi 6 tam olacaq.
İndi 48 də mən də görürəm ki 36-nın 49 arası yerləşdiyinə görə onda bunun tam hissəsi olacaq. 6 tam hissəsi, yəni 6-nın özü. Vəssalam. Sonra və sonuncu da yazan uşaqlar 71-ci sual. 5 kiçik bərabərdir x-dan, o da kiçik bərabərdir 9-dan. Ədədimiz daha sonra verilən yazır ki x çıxılsın 9-un kvadratıdır. Üstə gəlsin kök altında x üstə gəlsin 5-in kvadratı. Bərabərdir. Uşaqlar yenə deyirəm birinci mərhələmizdə nə edirdik? Kvadratdan kök aparırdıq. Qalırdı x çıxılsın 9 modulda üstə gəlsin. Bu 2 ilə kök aparırdıq. Qalırdı modulda x üstə gəlsin 5. İkinci mərhələmizdə modulun içərisində müsbət və mənfi olmasını təyin etməliyik. Təyin etmək üçün verilənlərdən istifadə edəyək. 5 ilə 9 arasındadır. X-a mən burada qiymətlər yazsam, 5 yazsam, 6 yazsam, 7 yazsam. Görürük ki, uşaq 5-dən 9 çıxsa mənfi, 6-dan 9 çıxsa mənfi, 7-dən 9 çıxsa hamısı mənfi edir. Mənfi edirsə demək üçün nə etmək lazım uşaqlar? Yerini dəyişmək lazımdır. Olacaq 9 çıxsın x. Burada da istənilən x-ın istənilən natural qiymətlərində 5-dən toplasam həmişə natural ədəd edəcək. Ona görə olduğu kimi saxlayıram. Yəni x üstə gəlsin 5 kimi. Vəssalam. Mənfi x-dan müsbət x istifadə getdi. 9-dan 5-i toplasaq edəcək müsbət 14. Vəssalam uşaqlar. Hamınıza uğurlar. İnşallah ki, dərslərimiz davamlı şəkildə video həllərindən gələcək. Hamınıza uğurlar.